Salam əleyküm uşaqlar. Yeni oyun yükləmişəm. Oyunun full versiyası fulludur. Full versiya olmayarsa, pulsuz istəsəz. Nərf məbləğlə kartınızdan real pulla oyunun full versiyasını ala bilirsiniz. İstəməsəz yarım versiyasını oynaya bilirsiniz. Yalnız həvəskar şəkildə gördüyünüz kimi oyunda bütün digital qrafikalar var. Power ötlüklər, qəzər ışığı, qabaq ışıqlar. Nə qədər qayda qanunu sürsəz bir o qədər daha çox pul qazanmış olsun. Daha çox pul qazandıqsa da yeni avtomobillər ala bilirsiniz. Hər şey mümkündür. Ən çox tapşırıqlara üstünlük verilir oyunda. Bu birinci level'dir. Yeni oyun olduğu için mənim için de biraz çətindir. İstəsəz siz de yükləyib oynaya bilərsiniz. Növbəti videolarda onu necə hardan yükləməyiniz və yaxud da almağınız varsa link aşağıda qoyacağım, məlumat verəcəm. Gördüyünüz kimi tapşırıq verilən yerə parkur görəmək lazımdır. Hər hansı bir yerə yalnız 3 dəfə dəymək və yaxud da qəza eləmək imkanınız var. 4-cü səfərdə tapşırıq yarımçıq qalır.